أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ولما جاءهم كتاب من عند الله مصدق لما معهم وكانوا من قبل يستفتحون على الذين كفروا فلما جاءهم ما عرفوا كفروا به فلعنة الله على الكافرين بئس ما اشتروا به أنفسهم أن يكفروا بما أنزل الله بغيا أن ينزل الله من فضله على من يشاء من عباده فباءوا بغضب على غضب وللكافرين عذاب مهين وإذا قيل لهم آمنوا بما أنزل الله قالوا نؤمن بما أنزل علينا ويكفرون بما وراءه وهو الحق مصدقا لما معهم قل فلم تقتلون أنبياء الله من قبل إن كنتم مؤمنين ولقد جاءكم موسى بالبينات ثم اتخذتم العجل من بعده وأنتم ظالمون وَإِذْ أَخَذْنَا مِيثَاقَكُمْ وَرَفَعْنَا فَوْقَكُمُ الطُّورَ خُذُوا مَا آتَيْنَاكُمْ بِقُوَّةٍ وَاسْمَعُوا قَالُوا سَمِعْنَا وَعَصَيْنَا وَأُشْرِبُوا فِي قُلُوبِهِمُ الْعِجْلَ بِكُفْرِهِمْ قُلْ بِئْسَ مَا يَأْمُرُكُمْ بِهِ إِيمَانُكُمْ إِن كُنتُم مُؤْمِنِينَ صَدَقَ اللَّهُ الْعَلِيُّ الْعَظِيمُ Kur'an-ı Kerim'in tercümesi Sayfa 14 Elə ki, onlara Allah tərəfindən əllərində olanı Tövratı təsdiq edən bir kitab Quran gəldi. Onlar bundan əvvəl həmişə özlərinin həmin kitabı gətirəcək Peyğəmbər vasitəsi ilə kafirlər üzərində qələbələrindən xəbər verdikləri halda bütün bunlara baxmayaraq bildikləri şey onlara gələn zaman ona küfr etdilər. Odur ki, Allahın lənəti olsun kafirlərə. Özlərini satdıqları şey Allahın öz lütfü ilə istədiyi bəndəsinə kitab nazil etməsinə paxıllıq etdikləri üçün onun nazil etdiyinə kafir olmaları nə qədər də pis bir şeydir. Beləliklə, onlar Allah tərəfindən qəzəb üstündən qəzəbə düşar oldular. Kafirlər üçün xaredici bir əzab vardır. Onlara Allahın nazil etdiyinə, Qurana iman gətirin deyildikdə, Biz özümüzə göndərilənə, Tövrata iman gətiririk, deyərlər. Ondan, Tövratdan sonrakına kafir olurlar. Halbuki o, haq və əllərindəkinin təsdiq edənidir. De, əgər sizin Tövrata imanınız varsa, bəs nə üçün bundan əvvəl bütün tarixiniz boyunca Allahın peyğəmbərlərini öldürürdünüz? Həqiqətən, Musa sizə möcüzələr, Və açıq aydın dəlillər gətirdi. Lakin siz ondan o Tur dağına getdikdən sonra özünüzə və Allahın ayələrinə qarşı zülm edərək buzova sitayiş etməyə başladınız. Və yadınıza salın, o zamanı ki, sizdən əhd peyman aldıq və Tur dağını başınız üzərinə qaldırdıq və dedik, Tövratın ayələrindən sizə verdiklərimizi ciddiyyətlə öyrənin, eşidin və qəbul edin. Onlar dilləri ilə eşitdik, qəlbləri ilə isə itaatsizlik etdik, dedilər.
və küflərinə görə buzovun məhəbbəti onların qəlblərində möhkəmləndi. De, əgər möminsinizsə və buzova pərəstiş etməyi, peyğəmbərləri öldürməyi və təksib etməyi sizə imanınız əmr edirsə, onda imanınızın sizə əmr etdiyi şey nə qədər də pisdir.